Salam, dəyərli Üsən TV izləyiciləri, hər birinizi salamlayıram. Sizə və mən bloqer Orxan Ağayevəm. Bügünlər sizə show biznes haqqında danışacağam. Çünki show biznes o qədər iyrənc bir yerdir ki, ora elə bir ki, seçmə insanlar seçbatıblar və o show biznesin içində yaxşı insanlar da var. Həyf ki, əfsuslar olsun ki, orada çox az da o insanlar, hansı ki, yaxşıldı. Bu yaxşılar əllərindən gələni istər şəhid ailələrinə, istər qazilərimizə yardım edirlər. Allah ruzularını daha da artırsın. Mən bu pislərdən danışmaq istəyirəm. Hansı ki, bu röyyadı Aygün Kazımov adır, nə bilmə, o fayiqədir. Bular o qədər arıtsızlaşıblar ki, Azərbaycan ağır bir durumunda şəhidlərimizin 40-ı çıxmamış bu röyə Ayxan gördünüz də necə Yeni il şənliyi keçirtdi. Nə əl alçıb oynadı. Bilirsinizmi? Bular xalqın belə deyim də atxodudur. Bu müğənniki var, Rövya Ayxan, bu, xalqın atxodudur. Və buna bənzər kim yeni il keçirtdibsə, müğənnilər arasında onlar ax atxoddurlar. Onlar xalqın tör tüküntüləridirlər. Çünki şəhidinə, qazisinə hörmət eləyən insan etsə bu hərəkət eləyə bilməz. Çünki röyə ayxan. Sənin evladın böyüyür qabağında. Və sənin evladın əgər yeni il şənliyi keçirtmək istəyirsə, sən unutma gündə ki, şahid ailələri var və onların balaları var. Onlar da keçirtmək istəyir və onlar keçirtmədi. Onlar Qarabağ bayram keçirdidilər. Amma sənin kimi, əfsuslar olsun, üzdən yığlar. Atəşqaşanlıq də elədiniz. Hələ mənim bir xalqım da Nə məşələ ettirdiniz? Çünki sizin əxlaqınız budur. Sizin üçün efirlərdə soyunmaq, kiminsə qarşısında soyunmaq adi bir işdir. Çünki bu sizin həyat tərzinizdir. Siz soyunmaqla gündəmə gəlmisiniz. Siz nə bilmirəm ağzınıza nəsə almaqla gündəmə gəlmisiniz. Bunlar sizin haqqınızdır. Mən sizin haqqınızı deyirəm. Çünki siz nəyi haqq edəmisinizsə, o sözləri də eşidirsiniz. Bütünləri Azərbaycan xalqı bilməlidir ki, bu üzdən İraqlar ki var show biznesdə, bunlar vallah billah bu xalqın ayaqlarına düşüb yalvaracaqlar. El show biznes zəhli. Bu hakimiyyət ömürlük deyil. İlham Əliyev də orada ömürlük oturmayacaq. Mehriman Əliyev də orada ömürlük dayanmayacaq. Eləcə də onun evladları ya ya rejimi dəyişiləcək də bu rejim. Düzdürmü? Amma siz bu günləri o rejimi başa eirsiniz və xalqı sındırırsınız. Bax, onda xalq sizi sındıracaq. Çünki siz xalqın ağır bir günündə bu xalqı sındırmısınız. Bu xalqın balalarını, 40-ı çıxmamış, əl açıb oynamısınız, musiqi sədaları altında yolqa qırmısınız. Yəni sizin evladınız var başqalarının evladı yoxdur. Ar olsun eləncə bu mahnilərə. Bu şou biz biznes aləmi həqiqətən də çox çilkin bir dəryadır və yaxşılar da əfəsuslar olsun ki, bu dəryadə belə də görsənmir. Çox əfəsuslar olsun. Bilirsiniz ki, biz bir video çəkmişdik və Hüsnü TV-nin də nukhbəri, yəni belə bir məlumat paylaşmışdılar. Mən də o məlumatı paylaşmışdım Şəbnəm haqqında və öyrəndik ki, bu həmən video dizodur, yəni bu məlumat dezinformasiyadır və biz həmən videonu bağladıq. Amma bir məsələ də var ki, Şəbnə eşitdiyimizə görə şəhid ailələrinə yardım edib. Bax, tənqid eləyirik, bəz müğənnilər həqiqətən də tənqiddən bir nəticə çıxardılar dərhalı kimsə nəsə edir. Kiminsə bacardığı kömək eləyəlləri edir. Məsəl üçün Məhsub Mahmudov da o qədər müəllinləri vurub ki, onlar da sonra öz belə deyim də görüblər ki, hə, düz deyillər. Gediblər, yardım eliyiblər. Məsəl üçün e, Manav Cəlizadə, Süleyman Süleymanlı. Yəni bizim məqsədimiz odur ki, yəni bu müəllimlərin ki imkanı var, heç olmasa siz eləyin. Siz qazilərimizə dəstək olun. Siz şəhid ailələrimizə dəstək olun. Bu günləri Azərbaycan xalqı həqiqətən də çox pis vəziyyətdədir. Bu günləri evladını yemək tapa bilməyən valideynlər var. Yəni siz Azərbaycandasınız, siz daha yaxşı bunları bilirsiniz. Bilirsiniz ki, Azərbaycan bu günləri hansı ağır durumu yaşayır. Bu günləri xalqımız nə qədər sürünməlidir. Nə qədər onun, bunun əlinə baxmalıdır. Axı ah, ax ah, sən müğənnisən. Sən axı ah, xalq artisti özünə ad verdirilmişsən. Bəs niyə eləmirsən? Niyə xalqın yanında deyilsən? Niyə xalqın balalarının yanında deyilsən? Sən hardan oldun onda xalq artisti? Əgər sənin canın yanmırsa bu xalqa. Bümləri bu sözüm hər bir müğənniyə aiddir. Siz əgər bu xalq üçün çalışırsınızsa o xalqın ki, yaxşı günündə Onların toylarını aparırsınız, onların şənliklərini aparırsınız. Bəs bu günlər bu xalqın pis günüdür. Niyə onların yanında değilsiniz? Hə? Hər şey pulla ölçülmür axı həyatda. Mənəvi dəstək də verə bilərsiniz, amma eləmirsiniz. Nədənsə görməzdən gəlirsiniz. Niyə görə gedib Şuşada mahnı oxumursunuz? Əskərlərimizin yanına getmirsiniz, ziyarət etmirsiniz. Ayıb deyilmi? Təbii ki, ayıb bu xalq bir günün hesabını sizdən mütləq soracaq. Öz də demokratiyanın qayda-qanunlu çərçivəsində dəyənin və paylaşın. Təşəkkürlər. Bəlkə o insafını itirmiş müğənnilər insafa gəldilər.